Man braucht nur den Mantel anzuziehen und zu sagen: Arivana, Arivana, Chandrika. Salam Azerbaycan. Hörmətli tamaşaçılar, Berlin, hətta Almanya'nın əsas tarixi yerləri ilə tanış edirik. Məşhur Führer Bunker. Bir addım irəli və biz artıq Almanya Demokratik Respublikasına keçirik. Almanya Federativ Respublikası Prezidentinin iqamətgahı qarşısındayıq. Salam Azerbaycan. Salam Azerbaycan. Salam Almanya.